icra hakimiyyətinin qəbuluna düşmək üçün. Yəni mümkündür, düşə bilmirəm. Gedirəm deyirlər icra burada yoxdur. Hara gedirəm mümkündür, baxmırlar. Bizim ərzəmizə biz kasıbıq deyə baxmırlar. Kanalımıza Saatlı rayon Qıraqlı kənd sakini Dəmirov Həsən xan müraciət edərək bildirir ki, o ünvanlı sosial yardım almaq üçün lazımi sənədləri toplasa da ona baxmadıqlarını, səsinə səs verənin olmadığını deyir. Maddi vəziyyəti pis olan şikayətçi deyir ki, ailəsi də, övladı da və özü də xəstədir. Məsələ ilə bağlı rayon rəhbərliyinə müraciət etsə də şikayətinə baxanın olmadığını bildirir. Vətəndaş ölkə rəhbəri İlham Əliyevdən kömək istəyir. Mən Dəmirov Həsən xan Musaxanoğlu, Saatlı rayonun Qıraqlı kəndində yaşayıram. Ünvanlı sosial yardım üçün hara gedirəm, baxmırlar, nə bilim, gəlib yoxlamırlar. Hər bir sənədlərimi yığmışam, imkan vermirlər ki, varam. Gedib icra hakimiyyətinin qəbuluna düşmək üçün, yəni mümkündür, düşə bilmirəm. Gedirəm, deyirlər, icra burada yoxdur. Nə bilim, kənd sevdi gəlib, baxmır, vəziyyətim çox pisdir. 2 uşağım var, belim xəstədir, qrijam var. Ailəm xəstədir, uşağım xəstədir. Sadəcə olaraq hara gedirəm, mümkündür, baxmırlar. Bizim ərzəmizə, biz kasıbıq deyə baxmırlar. Cənab prezidentdən xahiş edirəm. İmkan varsa bizə kömək eləsin. Ünvanlı sosial yardım üçün bizə kömək eləsin, sosial yardım alalım. Burada şikayətimə baxan yoxdur. Məcburiyyət qarşısında bu efir vasitəsilə cənab prezident İlham Əliyevə və onun xanımı Mehriban Əliyevə xahiş edirəm, köməkliyi göstərəsiniz. Biz ünvanlı sosial yardım alalım. Burada gedirik, məktub atırıb çatmır. Nə bilim, cənab prezidentə o qədər məktub yazmışam. Sadəcə olaraq heç bir məlumat almamışam. Nə poçtdan məlumat gəlmir, nə icra hakimiyyətindən, nə kənd sevdindən. Xahiş edirəm, cənab prezident İlham Əliyev kömək eləsin ki, biz ünvanlı sosial yardım alalım. Mən xahiş edirəm ki, bu qonşuya kömək olsun. Bu iki dənə saldat saxlayır. Bu sabah əskər göndərəcək. Mənim vəziyyəti çox pisdir. Öz belindən qrizası var mənim. Vəziyyəti çox pis keçir. İşləyə bilmir. Məsələn, balaları saxlaya bilmir. Çox vəziyyəti gərgin keçir, pis keçir. Qonşuya mən vəziyyəti çətindir. Dolanışığı yox. 2 dənə uşaq saxlayır. Ailəsi xəstədir, özü xəstədir. Yerdən gəlir də yoxdur. Cənab prezidentdən İlham Əliyevdən və Mehriban Əliyevdən xahiş edirik ki, onlara köməklik göstərsinlər.